Özriyetsiz, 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 özriyetsiz. Bir ay kovardı olmadı ilgilerim. Geçime yıkma girdi. Geldi, boynuma sarıldı, ağladı. Dedim, Elsin, niye böyle deyirsin? Gülsün ben, ne kadar? Ben de böyle geleceğim Asım yanında. Korkumla merahlığa yanında demedi. Sonra öz aramızda dedim, dediler, şahs dinle demedi. Elsin, rahla işte, pis olan. Elsin gelende dedim, Allah'ım, bir sıklısı ya bak, tesadüfe bak, sen de olma. Ne diyeyim, Allah anasına səbir versin, atasına səbir versin, Allah o bir evlatlarından yarısın, gelsin balamızın ruhu şad olsun, cənnət açmış olsun, mübarek olsun. Aşağıda amalan anasıyam, bizim şəhidimiz etsin, mövlududur, məqamın görürsün, hadirin zəhmətlərəsin. Allah hələ bacı, bu səbir versin, dövrün versin ki, yaşasın, elçini yaşatsın. Allah şəhidlərimizin məqamımıza eləsin, evlərin cənnət eləsin, atalarına, analarına, bacı qardaşlarına bu səbir versin. Dövrün versin ki, onlar da həmçin yaşayıb, balaları yaşatsınlar. Bunlar haqqında danışmaq çoxdur. Bismillahirrahmanirrahim. Tevekkeltu alel-hayyillezi la yamut. Velhamdülillahillezi lem yettehiz sahibeten ve la velada. Velem yekullahu şerikun fil mulk. Velem yekullahu veliyyun minezzul ve kebbirhu tekbire. Gələn ayaqlarınız var olsun, qardaşlar. Allah sizin canınızı sağ eləsin. Allah ölənlərinizə rəhmət eləsin. Mən övladımla təxir duyuram. Mənim də Elsin kimi belə bir övladım var. Vətən uğrunda, torpaq uğrunda, anabazlar uğrunda, Azərbaycan uğrunda döyüşüb. Çox sağ olsun. Mənim yanımda duran komandir, vallahi biz deyirik ki, insanlar, o qazilər canlı şəhid sayılır. Allah Teala onları eyni qismdə qərar verir. Onlar da torpaq uğrunda əziyyət çəkiblər, onlar da torpaq uğrunda döyüşüblər. Onların şəhiddən heç bir ayrılığı yoxdur. Onlar bir neçə ildə əgər dünyasını dəyişsələr, onlar şəhid qismindədir. Komandir də çox əziyyət çəkib, polkovnik leytenantdır, əziyyət çəkib. Allah ona ömür versin, can sağlığı versin. Vallahi Allah da buyurur, Allah da deyir, Quranda deyir ki, elə bir məqam ki var ki, o məqam peyğəmbərlik məqamından üstün bir məqamdır. Mən fəxr edirəm Elçin oğlumla ki, o bizə şəfaatçi olacaq, Allahın izniylə bizim günahlarımızı Hüseynə xatir istəyəcək Allahdan və bizim günahlarımızı bağışlayacaq. Allahın izniylə biz də elə nə qədər ki yaşayırıq, duaçıyıq onların ruhlarına. İnşallah Allah bizə də o şəhidliyi qismət eləsin ki, biz də şəhid olaq. Var insan var ki, dünyasını dəyişir başqa-başqa yönətən. Mən arzu eləyirəm, mənim xalqım, Azərbaycan xalqı və yaxud dostlarım, ətrafım, hamısı Allah Tala ilə onlara şəhidliyi qismət eləsin, onlar uza bir məqam sahibi olsunlar. Mən bu qədər, Allah sizin köməkdə olsun, qardaş. Allah sizə ömür versin, gələn ayaqlarınız var olsun, minnətdarım sizə. Çox sağ olun. Əvvəla bütün şəhidlərimizin hər birini Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı, uzun ömür.
Bir de hani bayağıları ana burada ağlayırdı. Mən o kadar pis təsir elədi ki mənə. Yani biz hərbi qulluqçular, elə mən baxmayaraq rütbəli, mən də əsgər sayılıram. Əsgərlərin üstlərində sadəcə rəhbər şəxs kimi, mütəxəssis kimi onları idarə eləmişəm döyüşlərdə də. Yəni əsgərlərimiz hər biri deyirdi ki, yəni evə çatdırım, mən şəhid olsam belə anam, valideynim ağlamasın. Həmişə qürurla, fəxrlə, ki, fəxr eləsin ki, mən, yəni övladım şəhid olub, ağlamasın, ağlasa mən narahat olacam. Yəni mənim də tövsiyəm budur ki, anaya da əmin deyinən, həmişə fəxrlə, qürurla, alnı açıq, dik kəssin, ağlamasın. Düzdür, insandır, kədərlənir, anadır, amma neyə bilərik? Onu da Allah rəhmət eləsin elçinə, ruhu şad olsun, Allah səbir versin. Yəni və torpağımız nəhayət ki, cənab prezidentimizin dəmir yumruğu altında birləşərək düşmən yağlarından azad etdi. Allah prezidentimizə ömür versin. Yaxşı ki, bu qərarı verdi. Biz bu neçə illər əsarətdə qalan torpaqlarımızı düşmən yağlarından azad elədi. Bugünkü gün mən də alnı açıq gəzirəm. Allah rəhmət eləsin. Narahat olma. Elçinin qisasın 1-100 almışam. Mən almışam. Bu oğlan qarşımda görən. Məxfi sirdi açıqlamıram. Amma onu mənim əsgərlərim xidməti boyu and olsun Allah'a görüblər. Yanımda şahidlər də var. Lazım olar bir gün sizin yanınızda zəng eləyərəm, danışdıraram. Mənim neçə erməni düşmənini məhv elədiyimi sənə epizodunu danışsın. Dəştə gələrsin. Ona görə bu Allah sizi var eləsin. Səbirli ol, Allah ömür versin.